خير الناس دينا أليه ما يرهنا ألم إلى ينخضاني وهما كسا يسند إذا نفسي ما سواني أليه ما يرهنا ألم إلى ينخضاني وهما كسا يسند إذا نفسي ما سواني جميل استنسى خضاني Yine sen elini yadı tanıdım elini valla tanıdım o dem hudanı tanıdım elini valla tanıdım o dem hudanı gönül istersen hudanı bile sen elini yadı tanıdım elini valla tanıdım o dem hudanı tanıdım elini valla tanıdım o dem Yüzüyü verim şahine Kerem ile her gedani Gidime yazık dilerci Kapısını duy elinin Yüzüyü verim şahine Kerem ile her gedani Yemiyen tava ubin Yemiyen mubinine Yemiyen tava ubin Mubirahdi ekmeline Yemiyen tava Ya Allah, inşallah aziz mümin ve mütedeyyen kardeşlerin nezerine çatdırılır ki saat 11 tamamından sonra İmam Ali Yılhadi Aleyhisselatü Vesselam'ın adına yani bu tort kesilici sonra ondan sonra hediyeler verilici cavan kardeşlerden, genç balalardan İmam Aleyhisselatü Vesselam'ların her hansı birinden hadis diyen uşaqlar varsa Mevludun da en güzel yeri, diğerlere en şeker yeri o yeridir ki inşallah aziz kardeşler yarım saati vaxtlarına tarz edenler Allah'ın kömeliyle bayramımızın mübarek olması hatırına salavat zikrediyor.
Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayrun nâsihîn ve mu'în. Sallallahu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii'i zunubina Ebel Kasım-ı Muhammed ve ala alihi tahirin ve la'natu ala e'daihim ecma'ine minel ana ila yevmiddin amma ba'd. Aziz müminler, aziz mevlud merasiminin iştirakçıları, o mevlud ki Eimmetül Ethar aleyhissalatu vesselamın 10. güneşinin adına qurulubdi ve bu güzel mecliste, güzel abı havalı söhbetler, çeşitli tərifler ki Ehl-i Beyt aleyhissalatu vesselamların şehrine olundu ve bu abı havanın devamı olarak İmam Sadık aleyhissalatu vesselamdan bir güzel hadis-i şerifeni siz azizlerimin nezerine çatdırmak istiyorum. İmam aleyhissalatu vesselam buyurub ki İ'rabul qulub arba'atu anva' kalp dört surette değişer. Dört şey kalbi değişer. İkisi müsbete doğru, ikisi menfiye doğru. Yani yaxşı kalbi menfiye istiqamet eləmək olar iki şeyle. Ve pis kalbi müsbete istiqamet eləmək olar o da iki şeyle. Yani dört xasiyyət kalbi değişir. Buyurur raf'un ve fath'un ve xafz'un ve vaqf'un. Biri kalbi ucaldar. İkincisi kalbi açar, genişleder. Üçüncüsü kalbi alçaldar, kiçildər. Dördüncüsü kalbi saxlayar. Yani öldürer, meyyit eliyer kalbi. Ve raf'ul kalb fi zikrillah. O xasiyyet ki kalbi ucaldar, o Allah'ın zikridir. İnsan harda olursa olsun, hansı işle meşgul olursa olsun, eğer Allah'ı yadına salsa, Allah'ın mahakimesini yadına salsa, Allah'ın razılığını yadına salsa, Allah'ın razılığıyla iş görse ve Allah'ın razılığıyla razılaşsa, kalbi ucalar, böyük məqam sahibi olar. Ve insanlar da hayatta müxtəlifdir. Hakikatte de Allah Tebarek ve Teala müxtəlif yarattığı insanları məsum peygamber ve imamların müəllimliyiyle islah eləmək istəyib. Ve bu günləri mövluduna yığışdığımız 10. imamımız da o müqəddəs ilahi müəllimlərdəndir ki onun məqamı mərifətinə əl tapmaq digər imamlarımızla bərabər insanın qəlbin ucaldar və Allah zikrin insanın yadına salar. Və Allah zikrini insanın göz önündə saxlayar. İkincisi ki, qəlbi açmaqdır, qəlbi açar, qəlbi genişləndirər, qəlbə mərifət bəxş eləyər, müsbət enerji, aura bəxş eləyər qəlbə. Buyurur ki, fi rızai anillah, Allah'dan razı kalmak. Asan değil Allah'dan bende razı kalsın. Allah subhanahu ve teala Kur'an'da insana hitaben buyurur ki, ya eyyuhel insan, ma garraka bi rabbikel kerim, ellezî khalagaka fesevvâka fe'adalak. Ey insan, niye Allah'a gurur eliyirsen? Niye Allah'a tekebbürçülüğü eliyirsen?
hansı ki səni xəlq eləyibdi, səni gözəl surətdə yaradıbdı, səni hər bir zəruriyyatla təmin eləyibdi Allah. Buna baxmayaraq Allahdan razı qalmırsan. Niyə Allahdan razı qalmırsan? Niyə qurur eləyirsən? Bəs Allahdan razı qalmayan insan namazı, orucu, həcci, kərbəlası belə olmuş olsa, əgər Allahdan razı qalmaqlıq onun həyatında öz təsir əksini tapmayıbsa, onun qəlbi dar olar, qəlbi qəsavətli olar, qəlbi həsətli olar, qəlbi küdurətli olar. Amma o ki, Allahdan razı qalıbdı, qəlbində bağışlamaq hissi, mehribanlıq hissi, mərhəmət hissi, səxavət hissi, qeyrət hissi ki, ibarətdir din qeyrətindən, onlar Allahdan razı qalanlardır. Allah Subhanahu və Teala gözəl imamımızın dilinə çox qəlbləri mühürləyib və qəlbləri iftitah eləyən bir kəlamla bizlə söhbət edir. Üçüncüsü, və xəfsul qəlb, qəlbin dərəcəsini aşağı salan, qəlbi alçaldan. O da nədir? Fi iştigali bi qeyrillah. İnsan Allahdan başqa, hər şeylə məşğul olur Allahdan başqa. Allahdan başqa nə varsa qəlbi öldürər. Adam gereği ruzunu da Allahdan istəsin, sağlamlığı da Allahdan istəsin, səadəti də Allahdan istəsin, xoşbəxtliyi də Allahdan istəsin, həyatın islahını da Allahdan istəsin. Əgər Allahı unuda, bəzi-bəzi hallarda gedə hətta Sehyonistdən yardım istəyə, gedə hətta Avropa Birliyindən yardım istəyə, gedə hətta Allah düşmənlərindən yardım istəyə və Allahın razılığı bunun marağında olmaya, maraqlandırmıyor onu ki, o işlə ki, buna kömək eləyərlər, buna yardım eləyərlər, o iş Allahın razılığına, narazıçılığına səbəb olar, bu bunu maraqlandırmıyor. Səadətini, xoşbaxlığını, varlığını, davamiyyətini Allahdan başqasında görə onun qəlbi alçalar. Onun qəlbindən ilahi duyğular səsi çıxmaz. Onun qəlbi heç vaxt haq sözünü duymaz və onun qulağı haq sözünü eşitməz. Dördüncüsü, və vaqful qəlb. Qəlb tamamilə ölər. Hansı halda qəlb tamamilə ölər? Fi ğəfləti ənillah. Ümumiyyətlə Allahı yaddan çıxarta, Allah göstərməyə. Allahı yaddan çıxarta. Və Allah yaddan çıxmasın deyənə Pərvərdigar-ı aləm Qədir-i Xum günündə dini kamilləşdirdi vilayət Əli ibn Əbi Talibnə. Ki, yaxında bilirsiniz ki, Zilhiccə ayı vilayət ayıdır ondan ötürü ki, Zilhiccə ayı tamamı bayramlarla doludur, özdə əzəmətli bayramlarla. Allah yaddan çıxmasın deyə, Allahdan qəflət olunmasın deyə, və Allah düşmənləri, insanları qəflətə aparmaqda heç vaxt müvəffəq olmasın deyə Allah pak mütəhhər əhl-i beyti insanlara elmi ilahi ustad təyin elədi. Ki, qardaşlarım ki, məndən əvvəl söhbət elədilər, zikr elədilər ki, bu əzəmətli bir bayramdır, düzdü zahirində müstəhəbbi bir əməldir, amma zamana gəlib bir həddidə dartışır, din bir həddidə çarpışır ki, bu həddidə olan zamanda bu bayramlar gerək şovquzoğla, gerək əzəmətlə, gerək bərəkətlə, gerək yüksək əhval-i ruhiyyəylə davam eləyə ki, bu bayramlarda qoymur bizi Allahı qəflət eləyə. İstər əimmənin viladəti, İstər əimmənin şəhadəti. Bunlar da səbəb olur ki, biz qəflətdən ayılaq. Və illa dünyamız da cəhənnəmə dönər, ahirətimiz də cəhənnəmə dönər.
bizi dünya və ahirətdə saadet məndəliyən bu cür məclislərin əzəmətidir, bu cür məclislərin şərafətidir, bu cür məclislərin bərəkətidir, bu cür məclislərdə iştirak eləməkdir. Deyir, tarixdə belə bir misal vardı. Deyərlər, Həzrəti İbrahim əleyhissalatu vəssalam üçün ki, Nəmrud bir od qaladı Babilistanda, digər şəhərlərdən həmən odun kölgəsi, şöləsi görsənərdi. Elə bir yüksək od qalandı Həzrəti İbrahim əleyhissalatu vəssalam üçün ki, digər şəhərlərdən həmən odun şöləsi görsənərdi. Ki, Həzrəti İbrahimi oda salacaqdı Nəmrud. Niyə? Çün Həzrəti İbrahim Allahın dostudur. Həzrəti İbrahim Nəmrud və Nəmrud dəstixəttinin düşmənidir. Nəmrud və Nəmrudun dəstixəttinin düşmənidir. Deyir, iki canlı heyvan oda tərəf sürətlə hərəkət edirdi. Biri qurbağa, biri qurbağa idi, ağzında su aparırdı. Yəni, ibrətamiz bir haldır. Həqiqəti ilə işimiz yoxdur. Təmsil də olsa həqiqəti ilə, həqiqətinin mahiyyəti ilə işimiz yoxdur. Amma mərifəti ilə işimiz var. Mərifəti ilə işimiz var. Biri qurbağa